Bu smartfondur. Bu da eyni bunun kimi smartfondur. Tam eynisi. Bu qazandır. Bu da eyni bunun kimi qazan. Tam eynisi. Bu yucu mayedir. Bu da eyni bunun kimi yucu mayedir. Tam eynisi. Bu zeytun yağıdır. Bu da eyniyle bunun kimi zeytun yağıdır. Dikkat edin. Bu məhsullar bunlarla birebir eynidir. Amma bunların xeyri buradakılardan xeyli çoxdur. Bəs bu necə olur? Çox sadə. Bunlar nağd pul alınıb, bunlar isə nağdsız. Vəssalam. Stop, çəkildi. İndi nağd ödənişlərdə əlavə dəyər vergisinin vurtud 5%-ini, nağdsız ödənişlərdə isə 17,5%-ini geri alacaqsınız. Nağdsız xeyli xeyirlidir.